Salam, hoş gördük değerli izleyiciler. Demek biz hazırda Lerik rayonunun Hecu kəndinde 18. Dolay adlanan meşenin ərazisindeyik. Demek redaksiyamıza çok sayılı müracaatlar daxil olmuştu ki, meşeler məhv olur. Bugün çok sayılı müracaatları nəzərə alaraq biz həmin əraziyə baxış geçirmek kararına geldik. Fakt olarak da hazırda biz meşedeyik. 18. Dolay adlanan ərazidəyik. Gördüyünüz kimi, demek büyük nəhəng ağac burada kəsilib və xırda-xırda, yəni burada doğranılıb, burada daşınmaq prosesi həyata keçirilir və digər meşənin ərazilərində də gəzdiyimiz zaman büyük ağaçlar kəsilmələrinin şahid olduq. Biz çalışacağıq ki, bütün bu gəzdiyimiz ərazilərdə nə kimi qanunsuzluqlar var, onların hər birini sizin diqqətinizə çatdıracaq. Bizi izləyin, biz hazırda qısa olaraq sizə bu məlumatı verdik və davamını da sizə çatdıracaq.